Salam dostlar, bugün sizlə mən Məhəmməd. Dostlar, bildiyiniz kimi bugün Qarabağ Kopenhagen maçı var. Axşam saat 20:45-də, bəli. Sırf Sport kanalı canlı yayımlayacaq. Yəni baxa bilərsiniz, əgər YouTube üzərindən baxırsınızsa və yaxud televizor üzərindən, yəni televizorda YouTube var, düzdür? Sadəcə indi başa düşdünüz də TV. Oradan. Orada Cəbrizə Sport yayımlayacaq. Baxa bilərsiniz. Bugün rəqib analizi eləyəcəyik. Deməli, rəqibin formasyonuna falan baxacağıq. Deməli, onda gəlin başlayaq. Burada rəqibin bir dənə formasyonunu çəkəcəm. Bir dəqiqə, mən çəkim gəldim. Deməli, dostlar, çəkdim. Bilirəm, çox gözəl çəkmişəm. Çox sağ olun, sağ olun, sağ olun. Belə, indi Kopenhagenin formasyonunu mən bir dənə çəkim gəlirəm. Bu arada bura muhtemel ilk 11'i yazacağım. Bunu ona göre çəkdim. Yəni ilk 11 hələ tam açıqlanmayıb doğrusu. Necə olacaq onu yazacağım burada. Deməli dostlar, bu formasyonda çıxır Kopenhagen maçı. Əslində bu yəni belə deyil, biraz əyri çəkdimdir. Bu buradan, bu isə buradan olacaq. İndi isə Kopenhagenin oynayış şəklini çəkəcəm. Cinahlar yəni müdafiə çox hücuma qoşulur. Buradan cinahlar belə hücuma qoşulacaq. Cərimə meydançasına daha çox cinahlar, yəni müdafiə cinahları daha çox girmir. Daha çox digər oyunçular girir və müdafiəçilər də korner zamanı olan hücumlarda belə deyim, keçmirlər də, yəni cərimə meydançasına. Maksimum cərimə meydançasına qədər gəlirlər. İndi nadir hallarda bəlkə keçərlər. Kornerlərdə amma gəlirlər kəlləri üçün. Deməli dostlar, baxın, bir qədər qarışıq oldu. Deməli, center falan başlayanda birinci mərkəz müdafiəçiyə verirlər topu. Sonra o verir sol qanata, sol cinaha. Oradan ortaya yenidən mərkəz müdafiəçinin yəni qabağındakı oyuncuya verirlər. İndi 11-də açılanda yazıb özüm paylaşacağam. Sonra onlar da verir sağ cinaha. Məsələn, nümunə kimi deyirəm, yamal oynayan mövqedən normalda yəni nümunə kimi dedim bunu. Oradan da ara pas oynayırlar daha çox. Oradan da verirlər belə hücuma. Hücumda da çox saxlayırlarsa, yəni çox yəni belə Qarabağ nümunə çəkimdə Qarabağ belə çox yəni onları sıxışdırırsa hücumda, onda onlar belə gələcəklər, pas verəcəklər yenidən sol cinaha. Sol cinahda gedəcək, oradan belə küncə gələcək. Orada şeydir, bayaq demişdik, cinah müdafiəçiləri orada gözləyir. Biraz çox qarışıq oldu. Orada cinah müdafiəçisi gözləyir. Ona verir, özü qaçır içəri. Həmin proses sağdan olsa, həmin proses sağda olur. Oradan orta atırlar içəri. Hava topu oynayırlar bir sözlə. Belə orta atırlar içəri. Orada o anda müdafiəçilər yəni topa çata bilməz böyük ehtimalla. Amma yenə də gələ bilsələr, müdafiəçilər də gəlirlər. Qapısı da yəni belə çox hücuma çıxdıqları anda bəzən cərimə meydançasının çölünə çıxır. Yəni qapıçı belə cərimə meydançası burdandır. Qapıçı buralarda falan, buralarda gəzir, top gözləyir. Dalda top kəsir də. İndi təzə bir dənə çəkim, burada oldu. Qarışıq oldu yəni, qarışmasın deyə gəlirəm. Deməli dostlar, belə bir şey deyəcəm indi. Bir dəqiqə. Baxın. Siz də görəsiniz deyə belə buradır. Yəni bu şəkildə çəkmişəm. Belə bura qapıçıları olan yerdir. Dominik Kuchalski olacaq burada. Yəni onların Kuchalskidir bu. Onların Kuchalskisidir. Burada onlar cinahdan pas verəndə yəni geri cinahdan belə gələcəklər bəzən. O xəbərdə yəni indi videolarını gördüm. Belə gəlirlər, sonra ortaya verirlər özləri. Belə göstərim tam net görürsün.
Hə, belə özləri ortaya gəlirlər. Orada da hücumçu təhlükə imkanları çox yaranır. Aşırtma zərbəsi də vurur, yəni topu aşırdır və yaxud da sağa sola vurur. Shorts videosundan hələ qaldı burada. Baxmayanlar keçib kanaldan baxa bilər. Və burada dostlar, mərkəz müdafiəçiləri işə girir. Əgər yenə Qarabağ çox sıxışdırırsa, yəni taktik dəyişəndə belə oynayırlar da. Yəni necə taktiksel görünüş yox, oyunçuların düzülüşü yox. Oyunun yəni fərqlilişi də oyunda. Yəni məsələn tik-tak oynamır, keçir gegenpresse, məsələn, pres edir ya da ki karşı ataka. Əks hücumlarda belə baxın. Belə göstərdim. Buradan gəlir bura hücumçu. Bu hücumçudur bu arada. Buradan gəlir bura. Belə burada bu yəni bu eynidir, bu birdir. Bu buradan gəlir. Verir yenidən cinah orada olur. Cinaha verir. Cinah da gəlib özü də zərbə vura bilər. İki yol var. Biri öz zərbə vura bilər, bir də ki pas verəcək ya da ki, yəni necə ortadan qaldıracaq da, ortadan qaldıracaq. İndi isə 11 yazım ilk heyəti, yəni yəqin ki açıqlanar indi. Xeyr dostlar, baxdım gəldim, hələ ilk 11 tam açıqlanmayıb. Ona görə də özümdən ilk 11-i, yəni muhtemel ilk 11-i yazıram. Məncə qapıda Koxalskini başlatacaq Qurban müəllim. Mateş Koxalski. Sonra müdafiədə məncə Bəhlul Medinaya şans verəcək. Emamaya da əslində şans verə bilər, amma mən Bəhlul Medina ağlımda saxlayıram. Solda məncə Elvin başlayacaq. Sağda Dani Boltu oynada bilər. Yəni bunun ehtimalı çoxdur. Çünki Dani Boltu əslində ilk 11 oyuncusu kimi alıbdır Qurban müəllim. Deməli Marko Yankovic əslində indi zədəlidir. Maça çıxıb çıxmamağı bəlli deyil, amma böyük ehtimalla çıxmayacaq. Onun yerinə kimi oynada bilər? Aleksey Sayev də zədəli idi. Pedro Bicalio. Bu kadar olsun. Pedro Bicalio, çünkü Pedro Bicalio sağ ayaqdır. Sonra cinahlarda Zubir. Solda Zubir. Abdullah Zubir. Solda Leandro Andrade və hücumun sivri ucundan mənim fikirlərimcə Kamil Duran ya da Nəriman oynayacaq. Nəriman zədədən təzə qayıdıb, amma onu oynada bilər, amma mən Nəriman Kamil Duran deyirəm. Nə çox amma dedim, özüm də bilmirəm. Amma sayacaq. Yuxarıdan, buradan ya da buradan qoyacağım. Kamil Duran. Deməli baxın dostlar. İlk 11, muhtemel ilk 11, yəni Qarabağın ki budur. Qapıda Mateş Koxalski, solda Elvin, sağda Dani Bolt, müdafiə ikilisi Bəhlul Medina, burada Kadi Borges. Yəni məncə Kadi Borges ilk 11-də başlayır. Yəni Çempionlar Liqasıdır bu. Avropaya da Konferans Liqası deyil ki, Qurban Hoca ikinci heyətdən çıxsın. Burada Kadi, burada yarım müdafiədir yəni bunlar. Burada Pedro Bicalio. Yəni 1, 2, 3, 4, 5, 8, 9, 10. Bir nəfər qalıb. Burada da Attay əslində oynada bilər. Attay'a mən özüm şans verdim burada. Baxın. Başdan sayıram. Qapıda Mateş Koxalski. Qapıda 99'u Mateş Koxalski. Solda 44. Sonra 44 Elvin Zəfərquliyev. Dani Bolt
Dani Bold'un nömrəsi neçə idi? Hə, 18 Dani Bold, 13 Bəhlul Mustafazadə, 81 Kevin Medina, 20 Cody Borges, 35 Pedro Bicalho, 11 Emanuel Attayi, 10 Abdullah Zubir, 15 Leandro Andrade və hücumun sivri ucunda 17 Camilo Duran. Muhtemel ilk 11 budur və Qarabağın belə hücum taktikinə baxaq. Qurbanca da yəni buraxır bekləri. Məsələn, Elvin qabağa çıxacaq. Elvin özü çox çıxacaq. Həm də sürətliyə məncə Qurbanca Elvin deyəcək ki, sən çıx, sən şeylər. Yəni Elvin şeylənəcək qabaqda. Elə bil ki, santrafor ya da ki, sol qanadın santrafor deməyək də. Düzdür, Elvin də elə yerlərdə oynaya bilir. Məsələn, Toral Bayramov da hara qoysan oynayır. Qapıya da bəlkə də qoysan oynayar indi. Sonra Camilo Duran, sonra Zubir, Attayi, Leandro, Cody, Pedro Bicalho. Bunlar çıxacaq, yəni çox qarışıq olur. Bunlar yəni net çıxacaq. Müdafiəçilər də hücumanda çox çıxmayacaq. Yəni onlardan fərqli olaraq çox çıxmayacaq məncə biz. Bəhul'la Medina ancaq kornerlərə cərim meydan sahasına girəcək məncə. Medina Ferencvaros'la oyundaydı, deyəsən səhv eləmirəmsə. Hə, Ferencvaros'la oyunda son dəqiqələrdə də sürətin qoyduğu ortaya o çox şeydir. Yəni Qurban Hoca bəlkə Medina'ya deyər ki, cərim meydan sahasına sən çıx, orada oyna. Ona görə deyirəm. Yəni amma belə Bəhul'la Medina sentrə qədər çıxacaq daha çox çoğunluqla. Belə sonra Mateusz Kochalski belə lap hücum olanda cərim meydan sahasından çox çıxmayacaq. O çıxmır. Hər hansısa penalti olsa, böyük ehtimalla Qarabağda ya Toral yerinə yetirəcək, ya Cody. Zubirə məncə çox verməzdi Qurban müəllim. Zubirin deyəcən neçə penalti işlədib ki, bilmirəm. Tapsam yazaram. Yuxarıda, buradan, hardansa ya da buradan. Axırda hardansa. Tapsam yazaram. Deməli, muhtemel taktik də budur, belədir. Eddə də məncə elə də bir şey olmayacaq. Sadəcə video kəsilmişdi. Video kəsintisini birləşdirəcəm iki videonu. Məncə elə də bir şey olmayacaq. Videomuzun sonuna gələ bilərik. Onun barədə də məlumatları yazım, sonra da videomuzun sonuna gələ. Nasıl dostlar? Deməli dostlar, belə tam görünmür, yəni tərsinə görünür. Üzr sayımda. Böyük ehtimalla yorumlar bağlı olacaq, yəni. Deyə bilərsiniz ki, yorumlar niyə bağlıdır? Bəlkə hansısa biriniz fikir bildirmək istəyirsiniz. Yorumlar şeyə görə bağlıdır. Yəni mən özüm bağlamamışam. YouTube belə deyək də, uşaqlara icazə vermir də, yəni belə güvənlik açımından YouTube icazə vermir uşaqlara. Ona görə də YouTube özü bağlayır. Valla mən bağlamıram, yoxsa mən açmaq istəyirəm. Hər gündən də bir yarım saat, 1 saat onun üstündə əlləşdim. Deməli, Kanal CBC Sport saat ya 20:45 ya da ki 21:45 o yadımdan çıxdı, nə idisə, nəysə, baxar sözü. Belə lap yazaram şeydə, editdə. Buranı. Bir yaxın milçəyə girib otağa. Hə, deməli, sonra Stadion Tofiq Bəhramov öz evimizdə oynayırıq. Hesab təxmini. Mənim hesab təxminim 2-1 Qarabağdır. Qarabağ Kopenhagen maçı. Siz də yorumlar açıq olsa, hesab təxminlərinizi qeyd edin. Zəhmət olmasa. Görək, indi yorumların açıq olmağı üçün əlimdən gələni eləyəcəm. Qarabağ Kopenhagen maçı. Və onda hamınız sağ olun dostlar. Gələcək videolarda görüşmək üzərə. Videoya like atın. Bu videoya sizlərdən 10 like istəyirəm. Keçən videoda hələ 2 like da qaldı. Like almadı elə də. Dostlar, abunə ol. Nəysə. Ağələmiyək dostlar. Zəhmət olmasa kanalımıza abunə olub videomuza like atmağı unutmayın. Dediyim kimi 10 like istəyirəm sizdən bu videoya. Onda hamınız sağ olun. Gələcək videolarda görüşmək üzərə. Axşam Qarabağın oyununa canlı baxanda video atacağım. Yəni canlı olaraq video atacağım. Arada bəlkə kartdan televizorda göstərdim. Yəni videoda göstərdim oyunu. Onda hamınız sağ olun.
gələcək videolarda görüşmək üzərə. Axşam qoymuram video, yoxsa sabah. Bəlkə axşam qoydum, bəlkə sabah. Dəqiq bilmirəm. Gələn videoya görüşmək üzərə. Hamınız sağ olun. Özünüzə yaxşı baxın. Sağ olun.